Salam əziz tələbələr, bugünkü mövzumuz idxal-ixrac əməliyyatlarının əsas anlayışlarıdır. Ümumiyyətlə, biz sadə dildə desək, idxal hər hansı bir məhsul və xidmətlərin ölkəyə gətirilməsi, ixrac dedikdə isə həmin məhsul və xidmətlərin ölkədən çıxarılmasını nəzərdə tutur. Əgər bu anlayışları biz biraz geniş izah etsək, idxal dedikdə məhsulun ölkə ərazisinə yenidən qaytarılmamaq şərti ilə daxil edilməsi başa düşülür. İdxalat ölkənin iqtisadiyyatının iqtisadiyyatında istehlak üçün nəzərdə tutulan məhsul və xidmətlərin daxil edilməsi kimi göstərilir. İdxalı həyata keçirmə məbləği dedikdə bəzən elə düşünürük ki, bu məhsulun öz qiymətidir. Lakin bu belə deyildir. İdxal məbləğinə məhsulun qiyməti onun daşınacaq olan ölkənin sərhədinə qədər olan gətirmə məbləği və həmçinin ümumi daşınma xərcləri əlavə edilir. Burada məsələn biz deyirik ki, daşınacaq ölkənin sərhədinə qədər. Sərhəddən keçəndən sonra olan daşınma məbləği, daşınma haqqı idxalın qiymətinə aid edilmir. O artıq daxili daşınma olduğu üçün digər məbləğlərə aid edilmiş olur. İxracat dedikdə isə məhsulların ölkə sərhəddindən qaytarılmamaq şərti ilə digər ölkəyə göndərilməsi və ya realizasiya edilməsi kimi başa düşülür. İdxal və ixracın hal-hazırda obyekti olaraq 3 məfhum çıxış edir. Əvvəllər biz göstərirdik ki, idxal-ixrac əməliyyatları yalnız məhsullar üzərində həyata keçirilir. Məhsullar dedikdə buraya bütün maddi obyektlər nəzərdə tutulur. Lakin hal-hazırki dövrdə idxal-ixrac əməliyyatlarının əhəmiyyətinin böyüməsi, həmçinin logistik şirkətlərinin, daşınma şirkətlərinin öz fəaliyyət sahələrinin genişlənməsi idxal-ixracın obyektlərinə də yenilərini əlavə etmiş olur ki, buraya hal-hazırda əhəmiyyəti böyük olan xidmətlərdir. Xidmət dedikdə burada bütün xidmət növlərinin demək olar ki, idxalı və ixracı həyata keçirilə bilir. İstər lisensiyalaşdırma, istər bank əməliyyatları, istər müxtəlif maliyyə əməliyyatlarının həyata keçirilməsi, danışıqların, investisiyaların hər birinin həyata keçirilməsinə idxal və ixracı ola bilir. Digər bir obyekt olaraq isə kapital çıxış edir. Buraya biz kapital olaraq həm pulu maddi şəkildə göstərə bilərik, həmçinin müxtəlif qiymətli kağızların, istiqrazların, çeklərin, vaucherlərin də daşınmasını, idxalın, ixracının həyata keçirilməsinə aid edə bilərik. Beynəlxalq ticarət əlaqələrində idxal-ixrac əməliyyatları ölkələr üzrə iki növ metodla həyata keçirilir ki, buna bilavasitə metod və dolayı metodlar aiddir. Bilavasitə metod dedikdə biz ölkələr arasında bilavasitə idxal və ixracın həyata keçirilməsini göstərir. Yəni, burada heç bir vasitəçi olmur. Bir ölkə digər ölkə ilə müəyyən bir müqavilə imzalayaraq hər hansı məhsulların daşınmasını həyata keçirə bilir. Hal-hazırki şəraitdə bu əməliyyatlardan daha çox istifadə olunur. Çünki bu daha sadə və daha ucuz başa gəlir. Biz göstərə bilərik ki, bilavasitə metoddan aşağıdakı hallardan istifadə edəndə daha əlverişlidir. İlk öncə, xarici mazarlarda uzun müddətli kontraktlar əsasında idxal və ixracın həyata keçirilməsi. Bu zaman ölkələr arasında iqtisadi əlaqələr genişlənmiş olur və eyni malların uzun müddət daşındığı üçün hər hansı bir vasitəçinin olması artıq əhəmiyyətini itirmiş olur. Bundan sonra iri qabarətli və bahalı avadanlıqların daşınması zamanı idxal-ixrac əməliyyatı bilavasitə keçirilir. Bu nəyə görədir? Bu ona görədir ki, vasitəçi ilə həyata keçirilirsə, bu zaman iri qabarətli və yaxud bahalı avadanlıqlar daşınan zaman onların bir daşınma nəqliyyatından digərinə ötürülməsi və yaxud da bir daşınma şirkətindən digərinə ötürülməsi zamanı onların həm yer dəyişməsi çətin ola bilər. Bahalı avadanlıqlarda isə müəyyən bir risk faizi daha yüksəkdir ki, onların zədələnməsi baş verə bilər. Həmçinin özünün pərakəndə satış şəbəkəsi olan xarici şirkətlərin ölkə daxilində olması. Məsələn, öz ölkəmizdə də göstərə bilərik ki, demək olar, bütün böyük şirkətlərin hal-hazırda Azərbaycanda distributor adlanan kiçik qız şirkətləri vardır. Həmin şirkətlər vasitəsilə bilavasitə idxal-ixrac əməliyyatları həyata keçirilir. Bu zaman hər hansısa bir vasitəçiyə və yaxud üçüncü şəxsə artıq ehtiyac qalmış olmur. Bundan sonra bunu dedikdə isə, bundan sonra inkişafda olan ölkələrin fermer təsərrüfatları vasitəsilə müəyyən kənd təsərrüfatı, məhsullarının idxalı və ixracı
əməliyyatlarını göstərmək olar. Bu zamanda vasitəçinin olması arzu olunmazdır. Çünki vasitəçi olan zaman kənd təsərrüfatı məhsullarında müəyyən bir gecikmələr daşınmasında ola bilər. Bu zaman kənd təsərrüfatı məhsullarının daha tez xarab olması, onların mürəkkəb struktura malik olduğu üçün daşınmada müəyyən bir çətinliklər yarada bilər. Lakin biz deyə bilmərik ki, dolayı yolu olan vasitədən istifadə olunmur və yaxud da olunması arzu olunan deyil. Belə ki, elə olur ki, bir ölkə digər xarici bazarları yaxşı öyrənməyib və yaxud da həmin xarici bazarlarda müəyyən sosial, iqtisadi, siyasi problemlər var, qeyri-müəyyənliklər var. Bu zaman vasitəçi tərəfindən həyata keçirilən əməliyyatlar ölkəyə daha çox xeyir gətirir. Çünki risklər artıq vasitəçiyə ötürülmüş olur, hər hansısa bir itkilər də vasitəçi tərəfindən ödənilmiş olduğu üçün bu zaman əhəmiyyəti artır. Ümumiyyətlə götürdükdə, dövlətlərin idxal-ixrac əməliyyatlarının həyata keçirilməsi hər zaman arzu olunan bir hal olub. Belə ki, aydın məsələdir ki, hal-hazırda beynəlxalq bir şəraitdə hər hansı bir ölkə bütün məhsulları istehsal edə və yaxud da istehsal etdiyi bütün məhsulu istehlak edə bilməz. Bu zaman müəyyən bir fərqliliklər yaranır istehsalla istehlak arasında. İstehlak artıqlığı olduqda həmin məhsulun xarici bazarlara ixracı, istehlak əskiliyi azlığı olduqda isə xarici bazarlardan onların daxil olunması arzu olunan bir haldır. Bunun digər əhəmiyyəti ondan ibarətdir ki, idxal-ixrac əməliyyatları aparılan ölkələr arasında həmişə münasibətlər daha yaxşı olur. Belə ki, həmin ölkələr arasında əvvəl iqtisadi əlaqələr yaranır, sonra isə bu iqtisadi əlaqələr özünü siyasi, sosial, informativ və digər sahələrdə də göstərir ki, bu ölkələrin daha da yaxınlaşmasına kömək olur. Hal-hazırda hər bir ölkənin idxal-ixrac əməliyyatlarının aparılması üçün müəyyən bir tənzimlənmə sistemləri yaradılması vacibdir. Belə ki, bu sistemlər olmadığı zaman ölkəyə gətirilən məhsullar arasında bəzi tanınmamış və yaxud da qadağan olunan məhsullar ola bilər və ya idxal-ixracı əməliyyatlarında olan uyğunsuzluq yarana bilər və ya biz bilirik ki, hər bir dövlət çalışır ki, onun ixracı həmişə idxalını üstələsin. Buna görə də dövlət müəyyən bir tənzimlənmə metodları vasitəsilə bunun idxalın yüksəkliyinin qarşısını almağa çalışır. Bunlara tənzimləmək üçün aşağıdakı əməliyyatlar həyata keçirir ki, birinci metodlardır. Bu zaman dövlət çalışır ki, özündə istehsal olunan məhsulun digər ölkədən daxil olunmasının qarşısını alsın. Hətta bəzi hallarda elə olur ki, ölkə daxili istehsal olunan məhsulun qiyməti ölkə xaricindən gətirilən məhsulun qiymətindən baha olur. Bu zaman istehlakçı çalışır ki, xaricdən daha ucuz qiyməti olan məhsulu gətirsin, lakin bu dövlət üçün əhəmiyyətli deyil. Dövlətə müəyyən bir İtkilərlə başa gəldiyi üçün bu zaman müəyyən metodlar təşkil olunur və həmin idxal olunan məhsulların qarşısı alınır. Bundan sonraki tənzimlənmə isə vergilər vasitəsilədir. Belə ki, xaricdən gətirilən idxal olunan hər hansı bir məhsula əlavə vergilər qoyulur və yaxud da ixrac üçün nəzərdə tutulan məhsulların artırılması üçün vergi dərəcələrinin azaldılması kimi metodlardan istifadə edərək dövlət idxal-ixrac əməliyyatlarını əməliyyatlarını idarə edə bilir. Sonrakı hal isə gömrük tarifləridir. Biz bilirik ki, idxal-ixrac əməliyyatı bir ölkə sərhəddindən digər ölkə sərhəddinə keçiddir. Bu zaman gömrüyü keçmək vacib olduğu üçün gömrük tarifləri müəyyən olunur. Gömrük tarifləri idxal olunan məhsullar üçün ayrı, ixrac olunan məhsullar üçün isə ayrı qiymətlər olur. Bu zaman əksər hallarda dövlət idxalı azaltmaq, ixracı artırmaq üçün bu tariflərlə müəyyən bir əməliyyatlar həyata keçirilir. Və sonuncu xüsusi qanunlar vardır. Xüsusi qanunlar dedikdə bu zaman dövlətin hər hansısa bir məhsulların və yaxud da hər hansısa bir ölkədən olan məhsulların idxalının qadağan edilməsi və yaxud öz məhsullarının hansısa bir ölkəyə daşınmasının qadağan edilməsi kimi müəyyən bir qanunlar hazırlayır. Bu zaman dövlət yenə də vətəndaşlarını və büdcə siyasətini qoruyaraq bu əməliyyatların həyata keçirilməsini təşkil edir. Bugünkü dərsimiz bu qədər. Gələn görüşlərə dək.
Salam hörmətli izləyicilər. Bizim bugünkü dərsimiz barmaq formalı birləşdiricinin birləşməsidir. Barmaq formalı birləşdiricilə dürgəlişdə istifadə edilmiş ən geniş metodlardan biridir. Barmaq formalı birləşdiricidən mebel istehsalında, karkas konstruksiyanın yığılmasında və taxta evlərin tikintisində istifadə edilir. Ən erkən bilinən barmaq formalı birləşdirici qədim Misir fironlarının saxlanıldığı məbədlərdəki mebellərdə rast gəlmək olar. Barmaq formalı birləşdiricini hazırlamaq üçün bizə 2 ədəd eyni ölçüdə taxta lazımdır. Ondan sonra biz taxtamızın üstündə işarələmə xəttini çəkirik. İşarələmə xəttini işarələyəndə ölçüləri özümüz təyin edirik. 2 dişli, 3 dişli, 4 dişli, 5 dişli olacağını bunu biz özümüz qərar veririk. Lazımı ölçüdə nöqtələrimizi qoyundan sonra 90 metrlə biz həmin nöqtələri birləşdiririk. Kəsəcəyimiz yerləri X hərfi ilə işarələyirik, saxlayacağımız yerləri isə O hərfi ilə qeyd edirik. İşarələmə xəttimizi qeyd elədikdən sonra biz kəsim prosesinə başlayırıq. İşarələdiyimiz xətti mişar vasitəsilə kəsdiyimiz zaman biz ilk öncə işarələmə xəttinin üstündə kəsəcəyimiz yeri qeyd edirik. Bizim birləşməmizin səliqəli formada alınması üçün biz mişarı səliqəli formada hərəkət elətdirməliyik. Ondan sonra biz yavaş-yavaş kəsimə başlayırıq. Bunu da qeyd edim ki, biz kəsmə başlamamızdan əvvəl bizim sol ayağımız qabağa və gücümüz tətbiq eləmədən öz hərəkəti istiqamətində barmaqlarımız mişarın hərəkət elədiyi istiqamətdə olmamalıdır. Bunu da qeyd edim ki, kəsim prosesinə başlayanda biz mişarı düz formada tutmalıyıq. Əgər biz taxtamızı düzgün formada kəsməsək, bizim birləşməmiz tam vəziyyətdə oturmayacaq və aralarında zazollar qalacaq. Kəsim prosesi başa çatdıqdan sonra biz burada qeyd etdiyimiz lazımsız hissələri X hərfi ilə qoyduğum. X hərfi gördüyümüz yeri iskanərin vasitəsi ilə çıxardacaq lazımsız hissələri.
Taxtamıza, iş masasına bərkitdikdən sonra biz siyana vasitəsilə lazımsız hissələri çıxardacaq. Siyananın düz tərəfi işarələmə xəttinin düz üzərində olur. İlk öncə biz yerini açırıq. Ondan sonra yavaş formada lazımsız hissələri çıxardırıq. Gördüyünüz kimi artıq bizim birləşməmizin bir hissəsi hazırdır. İkinci hissəsini hazırlamaq üçün biz yenə eyni ölçülərdən istifadə edəcəyik. Sadəcə bu bunun əks formasında olacaq. İşarələmə xəttimizi qeyd edirik. Ondan sonra 90 metrlə biz xəttimizi İşarələri yirik. Lazımsız hissələri çıxardıqdan sonra biz taxtamızda mişarla kəsdiyimiz zaman onun arasında lazımsız hissələri istiyana vasitəsilə çıxardırıq. İstiyanəni düz şəkildə taxtaya birləşdiririk. Və lazımsız hissələri çıxardırıq. Birləşməmizin ikinci hissəsi də hazırdır. Bizim bu birləşməmizin özəlliyi ondadır ki, bizim bu birləşdiyimizi birləşdirəndə bundan şurubdan və yaxud da mismardan istifadə olunmur. Adicə yapışqan vasitəsilə uzun ömürlülü birləşdirici almaq olur. Budur bizim gördüyümüz işin son nəticəsi bu vəziyyətdədir. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn dərslərdə görüşənə dək. Salam əziz tələbələr. Bugünkü dərsimiz maşınlar haqqında ümumi məlumat. İlk öncə sual-cavab şəklində texnoloji maşınların quruluşu necə olur, texnoloji maşınların təsnifatına nələr daxildir və texnoloji maşınların məhsuldarlığı nədir? Texnoloji maşınların quruluşu. İlk öncə onu qeyd edək ki, qida müəssisələrində texnoloji maşınları öyrənmək üçün onların funksional təyinatını və quruluşunu bilmək lazımdır.
Müasir texnoloji maşınlar gövdədən, çatıdan, çatıda birləşdirilmiş hərəkət mənbəyindən, idarə edici, icra edici, mühafizə qurğularından ibarətdir. Müasir texnoloji maşınlarda adətən hərəkət mənbəyi kimi asinxron elektrik mühərriklərindən istifadə olunur. Ötürmə qurğusuna görə onları konstruktiv tərtibatda hazırladıqda, ötürmə qurğusu ayrıca çatıdan və gövdədən ibarətdir. Bunlar ümumilikdə maşının texnoloji sxemini göstərir. Bunlara multiplikatorlar, sürətlər qutusunu, reduktorlar misal göstərmək olar. Ötürmə qurğusu ayrıca çatıdan ibarətdir. Bunlara isə adicə intiqal deyilir. Ötürmə qurğusu ayrıca çatıda hərəkət mənbəyi ilə birləşdirilmişdir. Bunlar intiqal adlanır. Üçüncü konstruktiv tərtibatda isə ötürmə qurğusu çatıda hərəkət mənbəyi ilə birləşdirilmiş idarə edici mexanizmdən ibarətdir. Bunlar isə ümumilikdə texnoloji maşının sxemini göstərir. Əziz tələbələr, biz bilirik ki, qida müəssisələrində texnoloji maşınların quruluşu müxtəlifdir və qida müəssisələrində, iaşə məntəqələrində istifadə olunan texnoloji maşınlar və aparatları ümumi parametrlər altında birləşdirirlər. Bunlara məhsulun təsirinin xarakterinə görə, funksional təyinatlarına görə, avtomatlaşdırılma dərəcəsinə görə və işçi siklinin dərəcəsinə görə birləşdirilir. Məhsula təsirin xarakterinə görə texnoloji avadanlıqlar iki yerə bölünür, maşınlar və aparatlar. Maşınlarda məhsul mexaniki təsirə məruz qalır. Mexaniki təsirə məruz qaldıqdan sonra maşınlar bircinsliliyini, formasını, özlülüyünü dəyişirlər. Aparatlarda isə istilik, kimyəvi, elektrik təsiri altında məhsullar öz aqregat hallarını dəyişirlər. İşçi tsiklinin quruluşuna görə maşınlar fasiləli və fasiləsiz olmaqla iki yerə bölünürlər. Fasiləli işləyən maşınlarda adətən məhsul kameraya verilir və müddət bitdikdən sonra məhsul kameradan xaric edilir və proses dövrü olaraq təkrar edilir. Fasiləsiz işləyən maşınlarda isə məhsulun kameraya verilməsi və boşaldılması eyni anda baş verir. Avtomatlaşdırılma dərəcəsinə görə isə maşınları avtomatlaşdırılmış, yarım avtomatlaşdırılmış və avtomatlaşdırılmamış olmaqla 3 hissəyə bölünür. Avtomatlaşdırılmış maşınlarda heç bir əl əməyindən istifadə olunmur. Əsas əməliyyatlar və köməkçi əməliyyatlar maşınlar tərəfindən həyata keçirilir. Yarım avtomatlaşdırılmış maşınlarda isə köməkçi əməliyyatları fiziki şəxslər tərəfindən, əsas texnoloji əməliyyatlar isə maşınlar tərəfindən həyata keçirilir. Avtomatlaşdırılmamış maşınlarda isə məhsulun kameraya verilməsi, boşaldılması, əsas və köməkçi proseslər hər biri maşına qulluq edən heyət tərəfindən həyata keçirilir. Funksional təyinatından asılı olaraq avadanlıqlar 6 yerə bölünür. Bunlara yuma avadanlıqları, çeşidləmə avadanlıqları və yaxud da ki, kalibirləşdirmə avadanlıqları, təmizləmə avadanlıqları, yoğurma avadanlıqları və sonda dozalaşdırma avadanlıqları olmaqla 6 hissəyə bölünür. Və sonda, əziz tələbələr, texnoloji maşının məhsuldarlığı nə deməkdir? Texnoloji maşının məhsuldarlığı dedikdə əsasən 3 parametrdən istifadə olunur. Nəzəri, texniki və istismar. Nəzəri məhsuldarlıq stasionar rejimdə məhsulun buraxıla bilən miqdarıdır. Texniki məhsuldarlıq adətən məhsulun orta hesabla verilən iş müddətində orta miqdarla buraxdığı məhsulun miqdarıdır. Və sonda istismar məhsuldarlıq məhsulun, yəni maşının bütün itkilərini nəzərə almaqla məhsulun buraxıla bilən miqdarıdır. Əziz tələbələr, özünüzü virusdan və xəstəlikdən qorunmaq üçün əllərinizi spirtləyin və ara məsafə buraxmağı unutmayın. Diqqətiniz üçün təşəkkürlər. Gələn dərsimizdə görüşənə dək. Salam, əziz tələbələr. Bu günləri Qurur İnşaat ustası peşəsi üzrə akustik və səs izolyasiyası lövhələrin bərkitməsi texnologiyası haqqında danışırıq. Danışlığımıza görə lövhələr müxtəlif üsullarla istehsal olunur, ancaq akustik lövhələr xüsusi qaydalara əsasən istehsal olunur və bu istehsal olunan lövhələrin əsas tərkibləri ondan ibarətdir ki, onlarda müxtəlif formalar yaratmaqla həmin sahədə akustikanın alınması mümkün olur. Buna görə də akustik lövhələrin alınması zamanı istifadə olunan
lövhələrdən, yəni müxtəlif formada, dairəvi formada, böyük dairəvi və kiçik dairəvi üsullarla hazırlanan akustik lövhələr var ki, arxa hissələrinə membrana şəkilli parçalar çəkilməklə həmin lövhədə akustikanı yaratmaq mümkün olur. Buna görə də əsasən hissələrdə istifadə edilən akustika ən çox tavan sistemində qurulması istifadə olunur ki, yəni bu zaman tavan sistemində hazırlanan karkazı ya bir səviyyəli və yaxud da iki səviyyəli karkazın hazırlanmasından sonra onların vurulması qaydalarına başlanılır. Akustik lövhələr həm də kvadrat şəkilində də istifadə olunur. Burada yəni müxtəlif növ formada olan akustik lövhələr var ki, bunun sayəsində də həmin məkanda akustikanı və mühüm şərait əldə etmək mümkündür. Akustik lövhələrin vurulması qaydası zamanı əsasən böyük kinoteatrlarda, səs yazılan studiyalarda tətbiqi daha çox əhəmiyyət kəsb edir. Bu zaman həmin sahədə tətbiq olunan həmin lövhələrin bərkidilməsi texnologiyasında müəyyən nəticələr əldə etmək olur. Bu zaman vurulan akustika lövhələri həm divar sistemində, həm də tavan sistemində vurulması daha gözəl bir şərait əldə etilməsi üçün daha əlverişlidir. Buna görə də həmin məkanın hazırlanması qaydasına uyğun olaraq onda onların divar üzləməsində aparılması zamanı da karkazları da adi divar üzləməsi karkazlara uyğun olaraq quraşdırılır və sonra üzərinə həmin lövhələrin bərkidilməsinə başlanılır. Bu zaman asma tavan sistemində karkaz quraşdırılan zaman akustik lövhələrin istifadəsi zamanı onların xüsusi üzərində işarələr var ki, həmin işarələrə uyğun olaraq ardıcıllıqla onların bərkidilməsinə başlanır. Əsasən bütün nişanlanma qaydalarına uyğun olaraq tavanın karkazının quraşdırıldığı yerlərdə bərkidilmə işləri aparılır. Karkaz sistemində askıları bərkidilməsi üçün metal ankerdübellərlə bərkidilir və TC profilləri həmin karkazı bərkitməklə bütün karkaz sistemi quraşdırılıb başa çatılır. Bu zaman bir səviyyəli asma taban quraşdırılarsa, burada birinci əsas profil 1200 mm-dən bir askılara bərkidilir. Ancaq iki səviyyəli asma taban quraşdırılan zaman isə onların hər metrdən bir askılara bərkitməklə ardıcılıqla quraşdırılıb başa çatdırılır. Bizim asma tavan sistemində quraşdırıldıqdan sonra onların əgər kənar hissələri bərkidilən zaman ayırma lentlərindən də istifadə edilməsi tövsiyə edilir və bu zaman istifadə olunan akustik lövhələri bərkidilən zaman həmin qaydada şuruplarla, yəni elə bir qayda ilə şurupları bərkitmək lazım gəlir ki, lövhəyə zərər toxunmasın. Yəni bunun akustikası pozulmadığına görə şurupları da müəyyən qaydalar üzrə bərkidilməsi tələb olunur. Bu zaman, yəni akustik lövhələri bərkidən zaman, yəni göstərilən akustik lövhələri, yəni dairəvi şəkildə sonra kiçik işarələrlə səs yuxarı qalxdıqca əsasən səsin yuxarı qalxıb sonra geri qayıtması nəticəsində həmin sahədə səs azalır və burada möhkəm bir şərait yaranır. Burada isə kvadrat şəklində olan lövhələrdir ki, yəni bu zaman həmin sahədə də divar tavana bərkidən zaman da həmin akustikanı əldə etmək olur. Bununla, yəni bu lövhənin fərqli cəhətləri ondan ibarətdir ki, tikiş yerlərini işləyən zaman onda xüsusi alətlə həmin tikiş yerlərini işlədilir. Burada isə adi lövhələrin vurulması kimi tikiş yerlərinin işlənmə qaydasına başlamaq olur. Bu zaman istifadə olunan zaman, yəni xüsusi qaydalarla, tavana şurupla bərkidən zaman mütləq 90 dərəcə bucaq altında vintbranla həmin şurupları bərkitməsi tələb olunur və tələb olunan zaman da, yəni həmin lövhələrdə zərər toxunmasına görə şurupları xüsusi qaydalarla bərkitmək lazımdır. Bizim əsas məqsədimiz akustikanın alınması üçün böyük kinoteatr və yaxud da ki, səs yazma studiyalarının istifadəsi zamanı və yaxud da ki, elə bir sahələr var ki, onlarda da akustika yaradılması, böyük tədbirlərin keçilməsi zamanı heç vaxt insanlarda yorğunluğu gətirib çıxarda bilmir. Buna görə də, yəni həmişə tövsiyə olunur ki, böyük sahələrdə, böyük tədbirlər keçirilən sahələrdə həmişə akustik lövhələrdən istifadə edilməsi daha əlverişlidir. Bu zaman bizim həmin sahədə vurduğumuz lövhələrin bərkidilməsi zamanı onların həm divar üzləməsində də aparılması tələb olunur ki,
Bu zaman yani bütün bir məkanın akustikasını təmin etmək mümkündür. Bu zaman divar üzləməsi kimi bütün karkas, DU profillərinin arxasına kipləşdirici lent yapışdırmaqla həm tavana, həm döşəməyə bərkidilir və bərkidilən DU profillərinin sonra ardıcılıqla hər 60 cm-dən bir DC profilləri, pərçimləyici alətlə DU profillərinə pərçimlənir və karkazı quraşdırılan zaman yenə də o xüsusi qaydalara riayət etmək lazımdır ki, burada qızıl qaydalar var ki, məkanda hazır olan şərait məkana uyğun tələb olunan qaydalara görə. Məkanda temperatur 10 dərəcədən aşağı olmamalıdır, rütubət rejimi 60%-dən çox olmamalı və bütün sahədə normal rütubət rejimi əldə olunmalıdır. Bu zaman lövhələri bərkidən zaman mütləq aşağı hissəsində, yəni divar üzləməsi aparılan zaman aşağı hissəsinə adi lövhələrin bərkidilməsi ilə başlanılmalıdır və sonra bərkidildikdən sonra ardıcıllıqla yuxarı hissəsində, yəni xüsusi qaydalarla həmin akustik lövhələri vurulması tələb olunur. Bu zaman məkan dörd bir tərəfi karkaz quraşdırılıb, onun arxa hissəsinə mütləq mineral mahlıc yerləşdirilməli və mineral mahlıc yerləşdirilməklə də burada səs izolyasiyasının keçməsi də qarşısı alınır. Biz bütün sahələrdə tətbiq edilən akustik lövhələrdən başqa səs izolyasiyası qarşısı alına bilən silent buhar lövhələr də var ki, həmin lövhələrin sıxlığı artırmaqla, yəni zavod şəraitində istehsal olunan zaman həmin lövhənin sıxlığını bir daha çox artırmaqla həmin səsin bu yerdən başqa yerə keçməsinin qarşısını alınır ki, bu da zavod şəraitində xüsusi qaydalarla hazırlanır və belə lövhələri xüsusi təyinatlı lövhələrlə adlandırmaq olur ki, yəni onun sayəsində onun tətbiqi yalnız, deyək ki, ən çox səs yazılma studiyalarında da tətbiq edilməsi mümkündür. Bu zaman həmin lövhələrdən istifadə edilən zaman, istifadə olunub başa çatdıqdan, bütün sahə bərkidilib başa çatdıqdan sonra tikiş yerlərini tavanda, əgər belə akustik lövhələrdən, dairəvi olan akustik lövhələrdən istifadə edilirsə, tikiş yerlərini mütləq xüsusi alətlə doldurulur və şurubun üzərində xüsusi alətlə örtülür və bunu örtülüb başa çatdırdıqdan sonra həmin sahənin üzərinə astar vurulmaqla məkanda ona müxtəlif boyalarla boyamaq mümkündür. Ancaq bir şərtlə ki, o həmin sahələrdə boşluq olan yerləri toxunmamaq şərti ilə. Yəni, belə lövhələrin üzərinə məcun vurulması tövsiyə edilmir, onda onun akustikası pozula bilir. Bu qaydalara əgər riayət olunarsa, məkanda istədiyimiz nəticəni əldə etmə bilərik. Buna görə də biz akustik lövhələrin istifadə edilməsi, onun zavod şəraitində istehsal olunması, başqa bir sahədə də tətbiq olunması da mümkündür ki, bu zaman deyək ki, böyük restoran və kafelərdə istifadə olunan klinoakustik lövhələrin tərkibinə xüsusi mineral tərkibli siyolit maddələr daxil etməklə həmin məkanda əgər klinoakustik lövhə tətbiq edilərsə, orada yanığın, deyək ki, yemək yanan zaman onun da iyini ətrafa dağılmasının qarşısını ala bilir. Buna görə də yəni, bugün tətbiq edilən bütün akustik lövhələrin tətbiqi, həm səs izolyasiyası lövhələrinin tətbiqi həmin sahədə mümbit, möhkəm və dayanıqlı həmişə lazımı şərait əldə etmək mümkün olur. Ona görə də biz akustik lövhələrin tətbiq edilməsi zamanla ona müəyyən vaxt tələb olunur və onların tətbiqi zamanı xüsusi qaydalar var və bu qaydalara riayət etməklə biz həmin nəticələri əldə edə bilərik. Buna görə də bizim istifadə etdiyimiz həmin sahədə istədiyimiz nəticəni əldə edə bilərik. Sağ olun, əziz tələbələr, gələn görüşlərə dək. Salam, dəyərli tələbələr. Bugünkü dərsimizin mövzusu qonaq kateqoriyaları və tipləridir. Biz atelə gələn qonaqları müxtəlif kateqoriyalarda birləşdirdik. Bunlara aşağıdakılar aiddir. Ailə kateqoriyaları, eyni zamanda özəl təhsil məqsədi ilə gələn qonaqlar, yaşlı qonaqlar, lüks, VIP qonaqlar, işgüzar qonaqlar, qrup halında gələn qonaqlar, gen Z qonaqlar və sağlamlıq məqsədi ilə gələn qonaqlar.
İndi qonaq kateqoriyalarından biz ailə qonaqlarını sizin diqqətinizə çatdıraq. Yəni sözün özündən də göründüyü kimi bu qonaqlar ailə ilə birlikdə səfər etməyi sevən qonaqlardır. Bu baxımdan siz təbii ki, oteldə onlar üçün family roomlar təklif etməlisiniz və eyni zamanda onlara təklif etdiyiniz tur paketlərdə, tur proqramlarda həm uşaqları, həm də böyükləri maraqlandıracaq proqramların eyni anda olması vacib. Özəl tətil məqsədi ilə gələn qonaqlara biz adətən cütlükləri aid edirik. Bunlar özəl günlərini qeyd etmək üçün, balaylarını qeyd etmək üçün səfər edən şəxslərdir. Bu baxımdan qonaqlar üçün siz xüsusi əyləncəli proqramlar təşkil edə bilərsiniz və əlavə olaraq otaqlarda xüsusi hədiyyələr də qonaqlara təklif edərək onların diqqətini cəlb etmiş olarsınız. Bu cür qonaqlar otelə gəlməmişdən öncə sizlərə məlumat verdikdə siz otaqları xüsusi olaraq bəzədilməsinə diqqət yetirməlisiniz ki, onların daha çox diqqətini cəlb edəsiniz. Yaşlı qonaqlar. Bu cür qonaqlar adətən sakit ərazini, açıq havanı və yaşıllıq ərazilərini daha çox sevirlər. Onlar üçün turlar təşkil edəndə bu cür proqramları diqqətə alsanız daha yaxşı olar. İndi isə qonaq kateqoriyalarından biz sizə lüks qonaqları diqqətinizə çatdıraq. VIP qonaqlar ingilis dilindən götürülmüş very important person, yəni çox əhəmiyyətli şəxslər üçün olan turlardır ki, bu cür qonaqlara siz xüsusi xidmətlər göstərməlisiniz. Əgər oteldə konsiyerj varsa, bu cür qonaqlar üçün siz xüsusi transfer təşkil etməlisiniz ki, onların rahatçılığını tam təmin edə biləsiniz. Özəl olaraq onlara əlavə xidmətlər də təklif edə bilərsiniz. Bundan başqa otellərə qonaqlar təkcə istirahət məqsədi ilə gəlmirlər, həm də işgüzar məqsədlərlə səfər edirlər. İşgüzar məqsədlər üçün gələn qonaqlarda otellərdə əlavə xidmətlər göstərməlisiniz. Bu əlavə xidmətlər nələrdir? Konfrans otaqlarının olması, Wi-Fi şəbəkəsinin olması və kompüter avadanlıqlarının və digər texniki vasitələrin olması daha əhəmiyyətli hesab olunur. Bu cür qonaqlar üçün də siz əlavə gəzintilər də təşkil edə bilərsiniz. Adətən turizm şirkətləri müxtəlif qonaq qruplarından işləyirlər. Bu zaman otelə daxil olduqda qonaqlar eyni anda gəldiyi zaman siz çaşqınlıq içərisində qalmayın. Onlar qrup halında gəldiyi üçün onların bir rəhbəri olur, bələdçisi olur və siz bu bələdçi ilə onu göndərən turizm şirkətinin rəhbəri ilə danışaraq onları növbəli şəkildə qeydiyyata almalısınız. Yəni siz eyni anda sizin otelə 20-30 nəfər qrup halında insanlar daxil olduqda sizin onların rezervasiyasında düşünə bilərsiniz ki, çox çətin olar. Amma bu heç də belə deyil. Çünki qrup halında gələn qonaqların ödənişləri də qrup formasında təqdim olunur. Əslində də ən rahat qonaq kateqoriyalarından biri isə qrup qonaqlar hesab olunur. İndi isə sizin diqqətinizə çatdırım GZ qonaqları. Bu nə deməkdir? New Generation ingilis dilindən götürülmüş sözdür. Azərbaycan dilində bunu belə desək, müasir dövrün gəncləri adlandırırıq. Müasir dövrün gənclərinə biz adətən 16 yaşdan 24 yaşa dək olan gəncləri əhatə edirik. Bu cür qonaqlara siz xüsusi olaraq atraksiyonlu əyləncə mərkəzlərinə olan turları təşkil edə bilərsiniz. Gördüyünüz bu şəkildə Color Festival'dan bir təsvirdir. Burada gənclər rənglərinin qarşığından musiqinin sintezindən istifadə edərək əylənirlər. Bu cür festivalların təşkili adətən 24 yaş arasında qruplar üçün çox maraqlı olurlar. Yəni, bu yaş nisbi olaraq biz götürmüşük. Burada 30 yaş, 35 yaş, ruhu gənc olan hər bir kəs iştirak edə bilər. Sonda isə qonaq kateqoriyalarından sağlamlıq məqsədi ilə səfər edən qonaqları göstərə bilərik. Bu cür qonaqlar adətən müalicə məqsədi ilə səfər edirlər. Onlara xüsusi masajlar, xüsusi vannalar, təbii ki, burada neft vannalarını göstərə bilərik ki, ondan istifadə edə bilərlər və dəriyə qulluq, bədənə qulluq və eyni zamanda enerjinin yenidən bərpasına kömək edir. Təkcə buna hər hansı bir xəstəliyi, problemi olan insanlar yox. Eyni zamanda da sağlamlıq məqsədi ilə, özünü qorumaq məqsədi ilə də istifadə edən insanlar vardır. Otelə müxtəlif məqsədlərlə qonaqlar gəlir və biz kateqoriyalarından danışdıq. Bundan əlavə insanların hər birinin də özünə məxsus temperament tipləri vardır. Temperament tipləri insana irsən xas olan və ümumi xüsusiyyətlərinin məcmusu hesab olunur. Bu, təbii ki, otelə gələn qonaqların hərəsinin özünə məxsus xasiyyəti vardır və bu baxımdan da otel personalı diqqətli olmalıdır. Otelə gələn qonaq o deyil ki, siz onunla mübahisə edib kimin güclü, kimin zəif olduğunu
ispat edəsiniz. Atelye gələn qonaq hər zaman haqlıdır. Bu baxımdan da siz onların temperamentinə də fikir verməlisiniz. İnsanları psixoloqlar adətən 4 əsas temperament tiplərinə görə ayrılırlar. Bunlardan sanguinik, xolerik, flegmatik və melanxolik tiplərə bölünür. İndi isə gəlin bunların hansının hansı xüsusiyyətləri olduğu haqqında ətraflı məlumat verək. Burada siz qısa bir təsvirdə hər bir insanın üz quruluşundan asılı olaraq tiplərini görə bilərsiniz. Bu demək deyil ki, insanın temperamenti tipləri onların xarici görünüşündən bilinir. Xeyr, onların hərəkətlərindən bilinir. Yəni, siz eyni anda həm ağ dərili, həm qara dərili insanlar görə bilərsiniz, amma onların temperament tipləri eyni ola bilər. Və yaxud da bir-birinə oxşayan əkiz insanlar temperament tipləri tamamilə fərqli ola bilər. Sanguinik adamlar haqqında sizin diqqətinizə çatdırım. Bu tip insanlar çox zirəkdirlər, emosionaldırlar, bütün hərəkətlərə tez reaksiya verirlər, cəmiyyətdə tez adaptasiya olunurlar və demək olar ki, psixoloqlar bu insanlar haqqında deyilir ki, məcazi mənada yad planetlər arasına salınsalar da tez həmin mühitə öyrəşirlər. Bunlar üçün həyat bir anlıqdır, tez unutqandırlar, yaddaşları demək olar ki, çox güclü deyil, çünki hadisələrə o qədər də önəm vermədikləri üçün onları uzun müddət yaddaşlarında saxlamırlar. Tez kədərlənirlər, tez də sevinə bilərlər. Bu tip insanlar oturaq işi sevmirlər. Əgər sizin qonaqlarınız da bu tip xarakterli insanlardırsa, təbii ki, siz onlara müxtəlif atraksiyonlu turlar təklif edə bilərsiniz ki, çünki onlar oteldə uzun müddət qalmağı sevmirlər. Xolerik adamlar. Bu cür insanlar hər bir şeyə tez reaksiya verirlər. Belə deyək, tez alışıb, tez sönürlər. Bu baxımdan da onlar tez əsəbləşişə bilərlər, özlərindən çıxa bilərlər və tez bir zamanda da onların hirsləri soyuya bilər. Bu baxımdan da əgər sizin qonaqlarınız bu cür xarakterli insanlardırlarsa, onlarla səbirli davranmalısınız. Flegmatik tipi insanlar isə qara dinməz olurlar. El arasında buna yerə baxan deyərlər. Lakin bu insanlar əslində çox istiqanlıdırlar. Onlar mühitə tez alışa bilmirlər. Uzun müddət zaman lazımdır ki, onlar insanlara alışsınlar. Əgər insanları tanıdısa, ondan sonra mehribanlığını göstərə bilirlər. Melanxolik insanlar. Melanxolik insanlar da çox sakit olurlar. Lakin bunun digər tipdən fərqli olaraq sakit və həssasdırlar. Siz elə bilərsiniz ki, onlar heç nəyə fikir vermirlər, amma əksinə onlar hər bir şeyə diqqət yetirirlər. Lakin reaksiyalarını və incikliklərini ürəklərində gizlədirlər. Bu baxımdan da siz bu tip insanlarla həssas davranmalısınız. Bunlar bir hadisəni uzun müddət xatırlaya bilərlər. Əgər ki, onlar inciyiblərsə, bunu uzun müddət unutmayacaq. Yox, əgər sizdən onlara qarşı bir xoş münasibət varsa, bunu da uzun müddət unutmayacaqlar və hər zaman xoş xatirə kimi xatırlayacaqlar. Bəlkə də ola bilər ki, illər sonra sizin atele daxil olar həmin insan və yenidən deyə bilər ki, mən burada hər hansı bir personaldan çox razıyam. Ola bilər ki, siz onu unutmusunuz, amma bu tip insanlar həmin hadisəni unutmurlar. Diqqətinizə görə təşəkkür edirəm, dəyərli tələbələr. Bununla da bizim Mehmanxana İnzibatçısı ixtisası üzrə modul üzrə proqramımız yekunlaşır. Ümid edirəm ki, bu informasiya sizin həyatınızda faydalı olacaq. Salam, əziz tələbələr. Bizim bugünkü dərsimiz çoxluqlar anlayışı, indekslər və onların səmərəliyidir. Çoxluq dedikdə müəyyən əşyalar toplusu başa düşülür. Çoxluğun elementi olan bu ünsürlər adətən müəyyən bir ümumi oxşarlığa malik olur. Əgər çoxluğun elementi sonlu saydadırsa, onda buna sonlu çoxluq. Əgər çoxluğun elementi sonsuz saydadırsa, onda buna sonsuz çoxluq deyilir. Çoxluqları latın əlifbasının böyük hərfi ilə işarə edirik. Yəni A, B, S və s. Çoxluğun elementlərini isə latın əlifbasının kiçik hərfləri ilə işarə edirik. Yəni A, B, S və s. Məsələn, tutaq ki, natural ədədlər çoxluğunu yazmaq istəyiriksə, yazırıq N bərabərdir 1, 2, 3 və s. Gördüyümüz kimi, natural ədədlər çoxluğu sonsuz çoxluqdur. İndi tutaq ki, bizə 1-dən 20-yə qədər cüt ədədləri yazmaq tələb olunur. Onda demək biz onu yazırıq. N bərabərdir 2, 4, 6 və s. 20. Demək bu sonlu çoxluqdur.
Çoxluğun elementinin çoxluğa daxil olduğunu göstərmək üçün biz yazırıq. Məsələn, tutaq ki, 2 daxildir N çoxluğu. Əgər A çoxluğunun elementi B çoxluğunda elementidirsə, onda A çoxluğuna B çoxluğunun A çoxluğu deyilir və belə yazılır. A daxildir B-yə. Çoxluqların kəsişməsini A kəsişir B, birləşməsini isə A birləşir B ilə işarə edirik. Gəlin çoxluqların müəyyən bir xassələrinə baxaq. İstənilən A, B, C çoxluqları üçün A çoxluğu birləşir B çoxluğu bərabərdir. B çoxluğu birləşir A çoxluğuna. İkinci, A çoxluğu kəsişir B çoxluğu ilə bərabərdir. B çoxluğu kəsişir A çoxluğu ilə. A çoxluğu ilə B çoxluğunun birləşməsinin C çoxluğu ilə birləşməsi bərabərdir. A çoxluğu ilə B və C çoxluqlarının birləşməsi. A çoxluğu ilə B çoxluğunun kəsişməsi kəsişir B çoxluğu ilə bərabərdir. A çoxluğunun B və C çoxluğunun kəsişməsi ilə kəsişməsinə. A çoxluğunun B və C çoxluğu ilə birləşməsi ilə kəsişməsi bərabərdir. A çoxluğu ilə B çoxluğunun kəsişməsi birləşir A çoxluğu ilə C çoxluğunun kəsişməsinə. Çoxluqların verilmə üsulları müxtəlifdir. Bunlardan ən çox yayılmışı şərt ilə verilmə üsuludur. Məsələn, tutaq ki, bizə belə bir çoxluq verilib. Demək, A çoxluğu bərabərdir X, Y, X kvadrat, üstə gəlinsin Y kvadrat, bərabərdir 1. Bu çoxluq onu göstərir ki, x, y nöqtələr çoxluğu x kvadrat üstə gələk y kvadrat bərabərdir bir çoxluğunun elementidir. Yəni, mərkəzi koordinat başlanğıcında olan, radiusa bərabər olan vahid bir çevrəni göstərir. Ümumiyyətlə isə, ümumi halda çoxluqlar belə verilir. N bərabərdir, demək, x daxildir M çoxluğu, P, X. Bu, o deməkdir ki, X çoxluğu, demək, P, X predikatı üçün doğrudur. Çoxluqların praktikaya tətbiqindən geniş istifadə olunur. Bunlardan, məsələn, tutaq ki, hər hansı bir nöqtələr çoxluğu və yaxud da ki, hər hansı bir müəssisənin işçilərinin daxil olduğu çoxluq, həmin müəssisənin istifadə etdiyi avadanlıqlardan ibarət olan çoxluq və yaxud da ki, istehsal etdiyi məhsullardan ibarət çoxluq. Nöqtələr çoxluğuna aid misallara baxaq. Məlumdur ki, hərbdə düşmən hədəfini məhv etmək üçün onun koordinat, onun yerləşdiyi koordinatları bilmək və həmin koordinatları vurmaq kifayət edir. Başqa bir misala baxaq. Tutaq ki, şagirdin məktəbdən evinə qədər olan yolu əyanı təsvir etmək və şagirdin məktəbdən evə qədər yolunun hansı istiqamətdə yerləşdiyini təsvir etmək lazımdır. Bunun üçün bura koordinat sistemi daxil edirik. Koordinat başlanğıcı olaraq məktəbi seçirik və 4 cəhət olaraq şimal, cənub, şərq, qərb məktəb ətrafında yerləşən hər hansı 4 obyekti götürürük və şagirdin evini bu obyektlərin arasında təsvir edirik. Daha sonra isə demək, bu şagirdin məktəblə ev arasındakı nöqtələr çoxluğunu təsvir edirik. Daha sonra isə şagirdin evi ilə koordinat başlanğıcını birləşdiririk. Ümumiyyətlə, hər bir yerin tutduğu bir mövqə olduğu kimi koordinat sistemində onun yerləşdiyi bir nöqtə vardır. Bu nöqtə bir ölçülü, yəni düz xətt üzərində bir koordinatla, düzbucaqlı koordinat müstəfisində 2 nöqtə ilə, fəzada isə 3 nöqtə ilə təyin olunur. İndeksləşmə dedikdə, biz elə sıralama metodu başa düşürük ki, biz hər hansı bir elementi axtaran zaman və yaxud da olaraq element daxil edilən zaman bizim vaxt itkimiz minimum olsun. Məsələn, tutaq ki, universitetə qəbul olmuş tələbələrin biz ballar üzrə siyahısını tutsaq, biz hansı tələbənin daha çox bal topladığını asanlıqla tapa bilərik. İndeksləşmə ümumiyyətlə iki məqsədlə aparılır. Yəni, birincisi, bizə lazım olan informasiyanı daha tez tapırıq, ikinci isə biz müəyyən qruplar yarada bilirik. Məsələn, tutaq ki, kimyavi təmizləmə məntəqəsində bizə
müştərinin paltarları tez tapması üçün belə bir qrup yarada bilərik. Məsələn, qış paltarlarına, yəni qalın paltarları biz bu cür indeksləyə bilərik. G01, G02, G03 və s. Yay paltarlarını isə Y01, Y02, Y03 və s. kimi qeyd edirik. Və belə bir qruplaşma yaradırıq. Daha sonra demək, həmin müştəri yay paltarlarını qış paltarlarının arasında axtarmayacaq. Ümumiyyətlə, indeksləşmədə hər bir müəssisə özünə məxsus indeksləşmədən istifadə edə bilər. Yəni, bunun üçün ümumdünya bir standartı yoxdur. Lakin əgər müəssisə xaricə məhsul idxal və ya ixrac edərsə, bu zaman o ümumdünya indeksləşmə setində qeydiyyatdan keçməlidir və 13 rəqəmli indeks kodu əldə etməlidir. Ümumiyyətlə, çox böyük portallar, məsələn, Chrome, Google, Yandex və yaxud da ki, Yahoo, bu cür portallar öz işlərini indeksləşməyə əsasən qururlar. Cədvəlləri indeksləşdirmək üçün ofis proqramları paketindən Microsoft Access proqramından istifadə etmək lazımdır. Bununla da bugünkü dərsimiz sona çatdı. Sağ olun, yeni dərslərdə görüşənə qədər. Salam, əziz tələbələr. Bugünkü dərsimizin mövzusu Excel proqramında sadə hesablamaların aparılmasıdır. Bildiyimiz kimi, Excel proqramı riyazi hesablamaları aparmaq üçün, iqtisadi məsələləri həll etmək üçün nəzərdə tutulmuş proqramdır. Bugün biz sizinlə bu proqramda sadə hesab əməllərinin aparılmasını öyrənəcəyik. İlk növbədə gördüyünüz kimi, ekranda bir cədvəlimiz var. Bu cədvələ müəyyən ədədlər daxil etmişik. İndi isə bu ədədlər üzərində toplama, çıxma, vurma və bölmə əməliyyatlarının yerinə yetirilməsini öyrənək. Yadımızda qalsın ki, biz ümumiyyətlə Excel proqramında işləyərkən hökmən hesablamalar bərabər işarəsi ilə başlamalıdır. Əgər siz düsturdan öncə bərabər işarəsini yazmazsanızsa, bu zaman sizin hesablamanız düzgün nəticə verməyəcək və yaxud ümumiyyətlə hesablama aparılmayacaq. Dediyimiz kimi, ilk növbədə bərabər işarəsi daxil edilməlidir. Toplama yazdığımız sütunun ilk xanasına bərabər işarəmizi daxil edirik. Hesablama əməliyyatı aparmaq üçün birinci xanamıza istinad olunur, yəni 9 rəqəmi yazılmış xananın üzərində mausun sol düyməsini bir dəfə basırıq. Klaviaturanın hesablama bölməsindən üstəgəl işarəmizi daxil edirik. Digər bir xanamıza istinad edilir. İndi isə nəticəni almaq üçün Enter düyməsini basırıq. Gördüyünüz kimi toplama əməliyyatı yerinə yetirildi. Bu əməliyyatı bir daha təkrar edək, daha yaxşı mənimsəmək üçün yenidən xanamızda bərabər işarəsini yazırıq. Birinci xanamıza istinad edirik. Klaviaturadan toplama işarəsi yazılır. İkinci xanamıza istinad edib Enter düyməsini bastıqda gördüyümüz kimi ikinci xanamızda da toplama əməliyyatı uğurla həyata keçdi. Bundan sonra siz digər xanaları hesablamaq istəyirsinizsə, sadəcə olaraq sonuncu hesab xanamızı seçib, bu xananı seçib, xananın sağ aşağı küncündə üstəgəl işarəsi gördüyünüz kimi yaranır. Bu istəgəl işarəsini mausun sol düyməsi ilə tutub aşağı çəkə bilərsiniz. Gördüyünüz kimi hesablamamız avtomatik olaraq yerinə yetirildi. Lakin mən məsləhət görərdim ki, siz bu üsuldan hələ ki istifadə etməyəsiniz. Hesablama əməllərini tamamilə mənimsədikdən sonra siz artıq avtomatik hesablama əməliyyatlarından istifadə edə bilərsiniz. İndi isə çıxma əməliyyatının yerinə yetirilməsinə baxaq. Çıxma əməliyyatını yerinə yetirmək üçün xananın içərisində bərabər işarəsi daxil edirik. Çıxılacaq ədədlərimizə müraciət edək. Birinci xanamızın üzərindən mausun sol düyməsini bir dəfə basırıq. Klaviaturadan hesablama hissəsindən
çıxma işarəsini yazıb, digər xanamıza istinad edirik. Yəni, 3 ədədimiz yazılmış xanaya istinad edək. Enter düyməsini basmaqla gördüyünüz kimi nəticəmiz alındı. Aşağıdakı xanada olan ədədlərimizin üzərində çıxma əməliyyatı aparaq. Yenidən xanamıza bərabər işarəsi daxil edirik. 28 ədədi yazılmış xana üzərində mausun sol düyməsini bir dəfə basırıq. Klaviaturadan çıxma işarəsini yazıb digər xanamıza istinad edirik. Nəticənin alınması üçün Enter düyməsi basılır. Gördüyünüz kimi ikinci sətrimizdə də çıxma əməliyyatını yerinə yetirdik. Bu əməliyyatda da avtomatik çıxma əməliyyatını yerinə yetirmək üçün sonuncu xana seçilir. Xananın sağ aşağı küncündə üstəgəl düyməsi işarəsini mausun sol düyməsi ilə sıxmaqla aşağı çəkirik xananı. Gördüyünüz kimi avtomatik olaraq çıxma əməliyyatımız yerinə yetdi. İndi isə vurma əməliyyatına baxaq. Vurma əməliyyatını həyata keçirmək üçün xananın içərisində digər toplama və çıxma əməliyyatlarında olduğu kimi ilk öncə bərabər işarəsi yazılır. Vurulacaq ədədlərin xanaları seçilir. Yəni, ilk ədədimizin yazılan xanaya istinad edirik. Klaviaturan vurma işarəsini seçirik və yenidən digər xanamıza istinad edək. Nəticəni almaq üçün hökmən Enter düyməsini basırıq. Nəticəmiz alındı. İkinci bir sətirdə olan hesablama əməliyyatını yerinə yetirək. Yenidən bərabər işarəsi qeyd olunur. Birinci xanamızda olan ədədimiz 28 ədədi yazılmış xana seçilir. Klaviaturadan vurma işarəmiz digər xanaya istinad edirik və Enter düyməsini basırıq. Gördüyünüz kimi ikinci xanamızda da vurma əməliyyatı yerinə yetirildi. Digər xanaları avtomatik hesablamaq üçün sonuncu xana seçilir. Xananın sağ aşağı küncündə yaranan üstəgəl işarəsi mausun sol düyməsi ilə basılı halda aşağı sürüşdürməklə gördüyünüz kimi hesablama əməliyyatı avtomatik olaraq digər xanalar üçün hesablandı. Bölmə əməliyyatına baxaq. Bölmə əməliyyatını yerinə yetirmək üçün ilk öncə bərabər işarəsi yazırıq. Bölünəcək ədədlər seçilir, yəni birinci xanamızı seçirik. Klaviaturadan bölmə işarəsi daxil edilir və digər bölünən ədədimizin xanasına istinad edirik. Nəticə üçün Enter düyməsi basılır. Gördüyünüz kimi birinci sətrimizdə bölmə əməliyyatını yerinə yetirməyi öyrəndik. Daha yaxşı yadımızda qalmağı üçün ikinci dəfə bu misalı yerinə yetirək. Yenidən bərabər işarəsi yazırıq. Birinci xanaya istinad, bölmə işarəsi, ikinci xanamız seçilir. Enter düyməsini basmaqla gördüyünüz ki, yenidən bölmə əməliyyatı yerinə yetirmiş olduq. Bölmə əməliyyatını avtomatik yerinə yetirmək üçün digər xanalar üçün sonuncu xana seçilir. Xananın sağ aşağı küncündə olan üstəgəl işarəsini mausun sol düyməsi ilə tutub aşağı sürüşdürürük və digər xanalar üçün hesablama əməliyyatı da yerinə yetdi. İndi isə hesablama apardığımız cədvəldə olan ədədlər üzərində avtomatik toplama əməliyyatını yerinə yetirək. Bu ədədlər arasında minimum, maksimum və orta ədədin tapılmasına baxaq. Birinci sütunumuzda olan ədədləri seçək. Gördüyünüz kimi mausun sol düyməsi ilə həmin sütunda yerləşən, ilk sütunda yerləşən ədədlərimizi seçirik. Home menyusunun formatlama qrupunda yerləşən avtosumma əmrini açaq. Bu menyuda yerləşən sum, yəni cəmləmə əməliyyatını yerinə yetirək. Gördüyünüz kimi birinci sütunda olan ədədlərimizin cəmi
avtomatik olarak hesablandı. Digər bir sütunumuzda olan ədədləri avtomatik olarak cəmləyək. Həmin sütunda olan ədədlər seçilir. Yenidən Home menyusunun formatlama qrupunda yerləşən Avtosumma əmrinə daxil oluruq. Burada cəmləmə əməliyyatını seçməklə gördüyünüz kimi ikinci sütunda olan ədədlərin də avtomatik cəmini tapdıq. Toplama sütununda yerləşən ədədlər arasında ən böyük ədədi tapaq. Həmin ədədlər qeyd olunur. Gördüyünüz kimi ədədləri qeyd edirik. Home menyusunun formatlama qrupuna daxil olan Avtosumma əmrini seçirik. Bu əmrlər arasında maksimum əmrini seçməklə gördüyünüz kimi bu sütunda yerləşən ən böyük ədədimiz 150 ədədi olduğu görünür. Digər bir çıxma bölməsinə baxaq. Çıxma sütununda olan ədədlər arasında minimum rəqəmi seçək. Bunun üçün Home menyusunun formatlanma qrupunda yerləşən Avtosumma əmrinə daxil oluruq. Minimum əmri üzərindən mausun sol düyməsini bir dəfə basmaqla gördüyünüz kimi çıxma sütununda yerləşən ədədlər arasında ən kiçik ədədin 6 ədədi olduğu görünür. Vurma sütununa baxaq. Vurma sütununu qeyd edirik. Home menyusunun format qrupuna daxil olub açılan menyudan Average əmrini seçirik. Bu əmrin köməyi ilə seçdiyimiz xananın orta ədədlərini, qiymətini tapmış oluruq. Digər bir xanamıza baxaq. Bölmə sütununu qeyd etməklə yenidən Avtosumma qrupuna daxil olan xanaların sayını tapırıq. Gördüyünüz kimi xanada olan ədədlərin sayı 8 görünür. Beləliklə biz Home menyusunda yerləşən formatlama qrupuna daxil olan Avtosumma əmrinin içərisində yerləşən gördüyünüz kimi müxtəlif əmrlərdən istifadə etməklə ədədlərimizin üzərində cəmləmə əməliyyatı, orta ədədin tapılması, ən kiçik ədədin tapılması, ən böyük ədədin tapılması və xanalarda olan ədədlərin tapılmasını yerinə yetirmiş olduq. Bugünkü dərsimizdə biz sizinlə fərqli hesablama əməliyyatlarının yerinə yetirilməsini öyrəndik. Salam, hörmətli tələbələr, vaxtınız xeyir olsun. Bugün avtomobil ixtisasından daxili yanma mühərriklərində qidalanma və alışdırma sistemləri haqqında ətraflı bilgiyə sahib olacaq. Ötən dərsimizdə biz daxili yanma mühərrikləri haqqında qısa bir məlumat verdik və daxili yanma mühərrikləri nədən ibarətdir, nə ilə təchiz olunmuş, hansı hissələrdən, iş prinsipi nədən ibarətdir. Bəhs edəcəyimiz mövzu birinci ötən dərsimizdə izah etdiyimiz mövzuya oxşardı, onun davamı kimi də qiymətləndirmək olar. Ötən mövzularımızda biz göstərdik ki, avtomobil mühərrikləri nə ilə təchiz olunmuş. Bugün davam olaraq onu deyə bilərik ki, qidalanma sistemində də eyni və alışdırma sistemində də avtomobil mühərrikləri nə ilə təchiz olunmur. Birinci avtomobil mühərrikini işə salmaq üçün, ilkin olaraq bizə onu alışdırmaq üçün bildiyimiz kimi daxili yanma mühərrikləri birinci dərsdə qeyd etmişdik. Benzinlə, dizel və qazla işləyən daxili yanma mühərrikləri olur. Təbii ki, avtomobil mühərrikinin işə düşməsi üçün bizə maye lazımdır. Bu, benzin və yaxud dizel ola bilər. Göstərəcəyimiz mühərrik benzin mühərrikidir. Benzin və dizel mühərrikləri arasında, eyni zamanda qazla işləyən mühərriklər arasında fərqlər var. Bugün benzin mühərriklərində alışdırma şamları var, dizel mühərriklərində fərqli olaraq isitmə şamları olur. Avtomobilin alışdırma və qidalanma sistemləri üçün nə lazımdır? Yanacağı avtomobilin yanacaq çəni olur. Həmin çəndən sovurub mühərrikin yanma kamerasına ötürmək üçün bizə xüsusi bir təzyiq lazımdır. O təzyiqi yaratmaq üçün də bizə yanacaq nasosu lazımdır. Hansı ki, biz burada onu görürük. Yanacaq nasosları da tiplərinə görə fərqli olur. Biz növbəti dərslərimizdə bunlar haqqında ətraflı məlumat verəcəyik, amma qısaca olaraq onu sizə açıqlayım ki, yanacaq nasosları
dizel mühərriklərində fərqli funksiyada ola bilər. Benzin mühərriklərində və digər daxili yanma mühərriklərində fərqlilik təşkil edə bilir. Bu əlimizdə gördüyümüz yanacaq nasosu elektrik yanacaq nasosu adlandırılır. Elektrik yanacaq nasosu nədir? Birbaşa olaraq qidalanmanı cəryandan götürür, yəni akkumulyatordan 12 volt biz avtomobili işə saldığımız zaman nasosa daxil olur. Nasos belə deyək, yanacağı sovurub və pompalama funksiyasını öz üzərinə götürür. Bu əlimizdə tutduğumuz nasosların da tipləri fərqli olur. Bunların elə tipləri var ki, daxilində filtrasiya etmək üçün filtrlər mövcuddur. Elə yanacaq nasosları var ki, halbuki hal-hazırda əlimizdə tutduğumuz, bunlarda filtrasiya sistemi yoxdur. Yəni bu kombinə olunmuş bir formasıdır. Yəni yanacaq nasosu və filtr ikisi bir yerdə quraşdırılıb. Yəni biz avtomobili yanacaqla təmin etmək üçün ilkin olaraq bizə lazım olan vasitə yanacaq nasosudur. Bu qeyd etdiyim kimi dizel mühərriklərində fərqli ola bilər. Köhnə belə deyək tip hansı ki dizel mühərriklərində elektriklə artıq müasir CRD yəni komorel sistemlə işləyən avtomobillərdə yəni bir yanacaq nasosunun ikili funksiyası var. Bu növbəti dərslərimizdə ətraflı bunun izahını sizə verəcəyik. Yanacaq nasosundan əlavə bizə nələr lazımdır avtomobili işə salmaq üçün? Təbii ki, yanıcı qarışıq daxil olma kollektorundan hava sovrulur. Hava yanıcı qarışıq qarışaraq yanma kamerasına daxil olur. Bildiyimiz kimi yanacaq nasosu öz işini yerinə yetirdi. Öz işini yerinə yetirdikdən sonra artıq növbəti bir proses nədir? Həmin yanıcı qarışığı alışdırmaqdan. Bu yanıcı qarışığı alışdırmaq üçün bizə alışdırma şamları lazımdır. Burada gördüyümüz alışdırma işini yerinə yetirən babin dediyimiz hissə və bu babin hissəsinin özünün də özündə bir xüsusiyyəti vardır ki, bildiyimiz kimi gələn cəryan avtomobildə 12 volt cəryandır. 12 volt qəbul edən babin özündə 40.000 volta qədər enerjini qaldıra bilir. Bu normal enerjilərdən fərqləndirən nədir? Təbii ki, bu hamıya bir qorxulu bir hal kimi görsənə bilər ki, burada 40.000 volt enerji var, amma bu insanı öldürmür. Yəni avtomobil bundan nə tər hərəkət edə bilir? Normalda düşündüyümüz zaman o qədər voltajı olan bir avtomobil kül olub yanmalıdır. Amma bunu sizin nəzərinizə çatdırım ki, bunu yadınızda saxlayın. Burada watt həddən artıq yuxarı olmağına baxmayaraq, cəryan şiddəti çox aşağıdır. Cəryan şiddəti aşağı olduğuna görə bu hər hansı bir belə deyək, yəni ölüm hallarına və yaxud da digər bir təhlükəli halları özündə əks etdirmir. Babinlərin birləşdiyi, yəni alışdırmaq üçün əlaqələndirici alışdırma şamları var. İndi biz alışdırma şamlarını da sizə burada göstərəcəyik. Bu gördüyünüz alışdırma şamları, bu alışdırma şamları da özü-özlüyündə fərqli olur. Hansı ki, istehsal etdiyi müəssisəyə görə və hər bir avtomobilə görə bu alışdırma şamlarının tipləri fərqli ola bilər, dəyişə bilər. Bu, bayaq izah etdiyimiz kimi sizdə burada, hansı ki, babin və babinin birbaşa əlaqələndiricisi. Yəni yanma kamerasında bir başa qığılcım ötürən alışdırma şamları da, alışdırma şamları da qəbul etdiyi yer, yəni cəryanı elektrik şiddətini qəbul etdiyi babindir. Birbaşa olaraq əlaqələndirici rolunu oynayır və bunu da sizə bir şey vurğulayım ki, babinin üzərində xüsusi qoruyucu, yəni cəryan şiddətini korpusa ötürməmək üçün xüsusi bir təbəqə vardır. Əgər bu təbəqədə hər hansı bir nasazlıq olarsa, çatlama, qırılma halları, belə deyək, normalda bu elastik bir formada olur. Çox işləndikdə, istismar müddətini başa vurduqdan sonra artıq bu quruyur və çatlama halları baş verir. Buradan babindən çıxan, yəni biz avtomobili işə salmaq üçün bizə lazımdırsa orada 30.000, yəni təbii ki, bu RPM-ə görə dəyişə bilir, yəni mühərrikin dövrlər sayında sürətlənmə rejiminə görə dəyişə bilir.
bilir. Bizə lazım olan 30 min volt lazımdır çalışdırmaq üçün. Əgər hər hansı burada çatlar varsa, buradan gələn cərəyan itkiyə səbəb olur. Birbaşa avtomobil mühərrikinin korpusuna itki verir. Lazım olan 30 min cərəyan belə deyək, alışdırma şamına qədər gedib çatanda 25 min volta qədər düşür. Bu da təbii ki alışmanın keyfiyyətinin aşağı salmasına və avtomobildə dəmi prosesinin ləngiməyinə və orada detonasiyanın yaranmasına zəmin yaradır. Bunlardan əlavə olaraq biz qeyd etdik yanacaq nasosu və alışdırma şamları, babin. Bunlarla əlavə olaraq avtomobilin qidalandırma sistemlərindən digər bir hissəsi isə EVAP sistem deyilən bir sistem var. Hansı ki EVAP sistem nədir? EVAP sistemi avtomobil belə deyək, mühərrikində yanacaqla əlavə olaraq belə yanacağın qazları da daxil olur. Bu qazlar harada yaranır? Çənin daxilində tam şəkildə yanacaq olmur. Yanacağın özünün buxarı olur. Bu buxar da təbii ki yanmada iştirak etməlidir. Yoxsa əks halda bunun hər hansı bir çıxış yeri olarsa tamamilə belə deyək, maye buxar halına keçərək itkiyə səbəb ola bilər. Bu EVAP sistemdə olan o qazların yenidən yanmada iştirak etməsi üçün bir sistem yaradılmışdır. EVAP sistemin çəndə olan yanacaq buxarının mühərrikə daxil olmasına şərait yaradır və bunu mühərrikin belə deyək, mühərrik avtomobil mühərrik yerləşən hissəsində xüsusi sensorlar var ki, bunlara mod deyirlər. Xüsusi modlar vasitəsilə həmin daxil olan qazlar nizamlanır. Nizamlanmış qazlar təbii ki, biz yanma kamerasına yanıcı qarışıq, yəni hava ilə yanıcı qarışıq daxil olur. Eyni zamanda lazım olanda bu EVAP sistem vasitəsilə oradakı yanacaq buxarının da yanmada iştirakı vacibdir. Bunu da tənzimləyən hava kollektoruna birbaşa olaraq o qazların daxil edilməsi üçün mod sensorlar var. Həmin mod sensorlar vasitəsilə bu nizamlanır. Əgər mod sensorlarda hər hansı bir problem yaranarsa və yaxud EVAP sistemin özündə hər hansı bir tutulma halları baş verərsə, avtomobilinizdə nə kimi problemlərin şahidi ola bilərsiniz. Avtomobildə sensor xarab olarsa, belə deyək, biz yanacaq dondurma məntəqəsində daxil olduğumuz zaman yanacaq çəninin qapaq hissəsini açdığımızda orada qapaq hissəsində müəyyən bir təzyiq vasitəsinin çölə üzərimizə sıçradığını görə bilərik. Eyni zamanda avtomobil mühərrikinin daxilində yanıcı qarışığın qoxusunu hiss eləyə bilərik. Bunu bir məna olaraq yəni birinci EVAP sistemin nasazlığına gətirib çıxarda bilir ki, EVAP sistemində əgər nasazlıq varsa çəndə olan yanıcı qarışıq buxarı, yəni o buxar mühərrikə daxil olmur. Yəni orada yığılıb qalır. Bu da təbii ki, orada çəndə sıxılmalara səbəb yaradır. Bundan əlavə olaraq EVAP sistemin təmizlənib yenidən yerinə quraşdırılması hallarına diqqətlə nəzərdən keçirtmək lazımdır. EVAP sistemin daxilində xüsusi filtrasiya üçün kömürlər var ki, həmin kömürlər belə deyək, zərərli maddələri orada özündə saxlayır, zərərsizləşdirir. Həmin o kömürlərdə toz, torpaq, yəni hərəkət etdiyimiz zaman təbii ki, bu fəslə uyğun olaraq yağış, palçıq və s. hallar baş verir. Həmin palçıq hissələri EVAP sistemin daxilinə hopur və həmin kömür hissələri tutulur. Tutulma nəticəsində EVAP sistemin, yəni mühərrikə daxil olan qazların getməsi üçün lazım olan bütün kanallar tutulur. Bu da ki, avtomobilin çənində sıxılmanın çoxalmasına səbəb yaradır. Ondan əlavə olaraq, biz burada görürük, avtomobil mühərrikin üzərində digər təchiz olunmuş bir hissə, hansı ki, yanacaq farsunkaları, injektor adlanan bir sistemdir. Yanacaq birbaşa avtomobilin yanma kamerasına bu injektorlar vasitəsilə daxil olur. Bu injektorların özlərinin də qidalanması elektrik vasitəsiləndir. Hansı ki 12 voltla qidalanır. Avtomobil bateriyası normalda 12 volt elektriklə təchiz edir. Alternator işə düşdükdən sonra işi alternator özlərinə götürür. Təbii ki, alternatorda dəyişən cərəyan olur. Təbii, bu müəyyən müddətdə sonra stabilləşir. O 14-15 volta qədər elektrik enerjisini istehsal eləyir. Təbii ki, bu demək deyil ki, bunların hər birini belə deyək, istehsal olana qədər enerji gəlir. Bunların da özünü nizamlayan qoruyucu və peridaxanatelləri var. Növbət dərsimizdə onlar haqqında da sizə məlumat verəcəyik. Farsunkanın işi nədir? Farsunkanın birini ayıracağam buradan. Yanacaq birbaşa olaraq
nasos vasitəsindən püskürdülərək birbaşa bu boruya daxil olur, bu xətti daxil olur. Bu xəttin çıxış hissəsində nizamlayıcı var. Yəni xəttə daxil olan yanacağın miqdarı həddindən artıq çoxdursa, bu xəttin çıxışındakı olan nizamlanma vasitəsində artıq yanacaq birbaşa yenidən avtomobil yanacaq cəninə geri qayıdır. Bu gördüyümüz injektor, yəni farsunka dediyimiz hissədir və bu farsunkanın üzərində kipləşdirici 2 sanlik görürük. Yəni kipləşdirici Azərbaycan dilində sanliklər rus mənşəli sözdür. Yəni texnikada bu sözləri tez-tez rast gəlmək mümkündür. Bu sanliklərdən istifadə olunur. Bu sanliklərin əsas funksiyası nədən ibarətdir? Arxa hissəsində yerləşdirilən sanlik bir kipləşdirici hansı ki yanacaq belə deyək xəttinin üzərinə bərk edilir. Burada yüksək bir təzyiq olur. Həmin təzyiqdən yaranan təzyiq hesabından burada yanacaq birbaşa belə də injektorların daxilinə daxil olur. Sızma hallarının qarşısını almaq üçün bu kipləşdiricidən istifadə olunur. Püskürtmə yerində, yəni bu birbaşa olaraq belə deyək, kameranın üst hissəsində bərk edilir, yerləşdirilir. Bunun üst hissəsində də kipləşdirici var. Əgər bu kipləşdiricilərdə hər hansı bir nasazlıq baş verərsə, eyni vəziyyət belə deyək, reykanın üzərində sızma halları yanacaq itkisinə səbəb olacaq. Aşağı hansı ki yanma kamerasının üst hissəsində bərk edilən hissəsində isə əgər hər hansı bir boşluq yaranarsa, lazım olan havanın miqdarından əlavə hava qatqısı daxil olacaq. Hava belə deyək, artıq yanıcı qarışıq öz nizamından çıxacaq. Bu da avtomobil mühərrikində detonasiyanın yaranmağına, yəni düzgün işləməməyinə zəmin yaradacaq. Bu əlimdə gördüyünüz injektorlar təbii ki, mühərrikin daxilində yanma prosesi baş verdiyinə görə orada qurumlar yaranır. Həmin qurumlar farsunkanın ön hissəsini, uzluq hissələrini tutmasına zəmin yaradır. Bunları müəyyən müddətdən sonra təmizləmək, yəni çıxardıb, reykanın üzərindən çıxardıb, dərman vasitələrlə təmizləyib yenidən yerinə bərk etmək həm avtomobilin işləməsini yaxşılaşdırır, həm yanacağı qənaət edir. Detonasiya prosesindən tamamilə çıxır, yəni tam şəkildə öz hərəkətini bərpa eləyir. Normalda injektor sistemi az hallarda xarab olan sıradan çıxan bir sistemdir. Yoxlama diaqnostika zamanı injektorun tutalım avtomobil 4 silindrlə təchiz olunmuşsa mühərrik, hər silindrə yanacaq farsunkası yerləşdirilir. Avtomobilin işləməyində hər hansı bir nasazlığın şahidi olmuşsa, bu müəyyən bir problemlərdən ola bilər. Biri də ki, farsunkanın sıradan çıxmasıdır. Ola bilsin ki, farsunka injektorun uzluq hissəsi tutulub, tutulma hesabına yanacağı az püskürdür və yaxud da bu, belə deyək, daxilində artıq genişlənmə baş verib, yanacağı lazım olan miqdardan artıq miqdara püskürdür. Bu da ki, təbii ki, silindrdə alışmanın nizamının pozulmasına səbəb yaradır, detonasiya yaradır. Bu hallar müşahidə olunduğu zaman farsunka dəyişdirilməli, təmizlənib də yerinə qoymaq mümkündürsə, təmizləyib yerinə qoymaq əlverişli hesab olunur. Bugün daxili yanma mühərriklərində biz qidalanma və alışdırma sistemləri haqqında ətraflı öyrəndik. Növbəti dərslərdə görüşənə qədər. Salam əziz tələbələr. Bugünkü dərsimiz elektronikanın ilkin anlayışlar dərsidir. İlk öncə sizə elektronika nəyə öyrədir dərsini sizə izah eləyəcəm. Elektrotexnika, elektrik mühəndisliyi, elektronika, elektrik, elektromaqnetizmin tətbiqi və öyrülməsi ilə məşğul olan mühəndislik sahəsidir. Bu sahəyə daxildir rəqəmli kompüterlər, radio elektronika, elektroenergetika, cihaz qayırma, mikroelektronika və sər sahələr daxildir. İlk öncə biz elektrik dövrə nəzəriyyəsini bilməliyik ki, elektrik dövrə nəzəriyyəsi nəyi öyrədir? Elektrik dövrə nəzəriyyəsi əsasən 3 hissəyə bölünür. Xətti elektrik dövrə nəzəriyyəsi, qeyri-xətti elektrik dövrə nəzəriyyəsi, elektromaqnit sahə nəzəriyyəsi. Elektrik dövrəsi dedikdə biz nəyə başa düşürük? Cəryanın qapanmasına imkan verən elektrotexniki avadanlıqdan təşkil edilmiş qurğuya elektrik dövrəsi deyilir. Elektrik dövrəsi əsasən 3 elementlə xarakterizə olunur. Elektrik enerji mənbəyi, elektrik enerji işlədiciləri və keçirici naqillər. Elektrik enerji mənbəyi dedikdə nə başa düşürük? Yəni, bura daxildir sənayedə və məişətdə istifadə etdiyimiz enerji mənbəyi. Sənayedə daha çox 380 voltdan istifadə olunur enerji mənbəyi və məişətdə
ən çox istifadə etdiyimiz nolfazla deyilən 220 voltdan istifadə olunur. Və həmin mənbələrə görə, yəni istifadə edəcəyimiz mənbəyə görə ona görə seçim edirik. İkinci isə elektrik enerji işlədiciləri. Bunlar da iki sahəyə ayrılır. Məişət və sənayədə istifadə olunurlar. Məişətdə istifadə etdiyimiz toz sorandı, ütüdü, kondisionerdi, televizordu və s. avadanlıqlar 220 volt işlədiyinə görə bunlar məişətdə istifadə olunur. Ona görə də bu sahəyə aiddir. Və sənayədə istifadə etdiyimiz sahə isə 380 volt işlədiyinə görə bunlara aiddir. Transformatorlar, generatorlar və 3 fazalı mühərriklər, yəni 380 volt işləyən mühərriklər daxildir. Keçirici, üçüncü isə keçirici naqillər. Keçirici naqillər əsasən məişətdə istifadə etdiyimiz mis və alüminium naqilləridir. Keçirici naqillərə isə mis və alüminium naqillər aiddir. Mis naqillər alüminium naqillərə əsasən elastikliyi daha yaxşı olduğu üçün, gec qırıldığı üçün sənayədə ən çox mis naqillərdən istifadə edilir. Həm də ki, mis naqillər alüminium naqillərinə nisbətən keçiriciliyi daha yüksəkdir. Ona görə sənayədə ən çox istifadə edən naqillər mis naqillərdir. Elektrik dövrələri iki yerə bölünür, sabit və dəyişən cərəyan dövrələri. İlk öncə biz bilməliyik ki, elektrik dövrələri nəyə deyilir? Cərəyanın qapanmasına imkan verən elektroniki avadanlıqdan təşkil edilmiş qurğuya elektrik dövrəsi deyilir. Elektrik dövrəsi iki rejimdə işləyir, sabit və dəyişən cərəyan rejimində. Sabit cərəyan dövrəsi şəkildən, qrafikində gördüyünüz kimi cərəyanın zamandan asılı qrafikidir. Burada qırmızı xətt, ingiliscə direkt. Yəni, sabit, zamanın müəyyən qiymətində qiymət və istiqaməti dəyişməyən cərəyanlara sabit cərəyanlar deyilir. Burada gördüyünüz şəkildə cərəyanın zamandan asılı qrafikidir. Burada gördüyünüz qırmızı xətt isə göstərir ki, cərəyan zamandan asılı olaraq dəyişmir, sabit olaraq qalır. Sabit cərəyan dövrlərinə aiddir bateriyalar və akkumulyatorlar. Və şəkildə gördüyünüz kimi dəyişən cərəyan dövrləri göstərilib, dəyişən cərəyanın zamandan asılı qrafiki göstərilib və bu gördüyünüz yaşıl periodik olan xətt cərəyanın zamandan asılı qrafikidir. Gördüyünüz kimi cərəyanın müəyyən qiymətində qiymət və istiqaməti zamandan asılı olaraq dəyişir, periodik olaraq dəyişir. Bu yaşıl gördüyünüz isə alternativ, yəni dəyişən cərəyan dövrəsi nəzərdə tutulur. Və 1831-ci ildə ingilis alimi Michael Faraday'in, gördüyünüz kimi 1831-ci ildə ingilis alimi Michael Faraday'in kəşf etdiyi elektromaqnit induksiya qanununa əsaslanır. Və əziz tələbələr, sonuncu olaraq sizə tam dövrə hissəsi üçün ohm qanunu izah eləyəcəm. Elektrik dövrəsindəki naqildəki gərginlik cərəyan şiddəti müqavimət arasındakı münasibəti müəyyən edir. Cərəyan şiddəti bərabərdir gərginlik bölək müqavimət. Düstura əsasən cərəyan şiddətinin vahidi amperdir, ampermetrlə ölçülür. Gərginliyin vahidi voltdur, voltmetrlə ölçülür. Müqavimətin vahidi ohmdur, ohmmetrlə ölçülür. İlk öncə biz bilməliyik ki, cərəyan şiddəti nəyə deyilir? Cərəyan şiddəti elektronların istiqamətlənmiş nizamlı hərəkətidir. Gərginlik isə naqilin uclarındakı potensiallar fərqidir. Müqavimət isə naqilin ən kəsik sahəsindən cərəyanın keçməsinə mane olan kəmiyyətdir. Buradan biz müqaviməti təyin etsək, görərik ki, müqavimət bərabərdir, gərginlik bölünsün cərəyan. Müqavimət artdıqda gərginlik artır, cərəyan isə azalır. Çünki müqavimətin tərifi odur ki, naqilin ən kəsiyindən cərəyanın keçməsinə olan mane olan kəmiyyət olduğu üçün müqavimət artdıqda cərəyan azalır, gərginlik artır. Əvvəldə qeyd etdiyim kimi, İ cərəyan şiddətidir, U gərginlikdir, R isə müqavimətdir. Əziz tələbələr, diqqətinizə görə təşəkkür edirəm.